Salam sabahınız xeyir olsun, kanalıma xoş gəlmisiniz. Bugün günümüz başlayır, belə şirin bir tortla açdım, Aydan balanın 3 yaş tortudur. Sizinlə də bölüşürəm. Bugün günümüz başlayır, görək gün bizə nələr gətirəcək. Nuş olsun prenseslerim, tatlıdır. Fatı bəyəndin ömrüm. Fatın ən çox sevdiyi yumurta. Sırtıq batış pozları. Sonra. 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 Başka? İndi şirin quş batış pozları ver. Unsuz, yağsız piçeyni hazırlayacağım. Bunun için bize ne lazım? Qabımın içerisinde bir yumurtanın ağıdır. Üzerine 3 yemek kaşığı şeker tozu əlavə edirəm. Mikserle ağarıb köpü köpü olana kimi çalıram. Baxın belə ağabbaq oldu köpü kimi. Üzerine bir stekandan bir barmaq əski kokos əlavə edirəm. Karıştırıram. Bugün sizinle iki cürə sağlıklı piçeyni hazırlayacağım. Biri budur, kakostu. Ona göre hərəsindən az az hazırlayacağım. Biri de gerkulisti olacak. Bu kakostudur. Karıştırıram. Baxın belə. İstəsəniz qaşıqla götürüb kepə balaca-balaca qoya bilərsiniz. Amma o kadar şey çəmir hazırladığım kapustu qarışımdır ki, elə yumuşaqdır ki, yenə əldə də hazırlaya bilərsiniz. Əlimdə götürüb, mən belə xırda-xırda düzəliş verib, yığacam, yanmaya kağıt sərdim, qazımın, peçqamın tavasına. Onun adı kapusturadır, kapustlu piçeyni. Çox-çox dadlı olur, xeyirli olur. Bir de size indi bunu bir başka növünü hazırlayacağım. Bu gerkulistan hazırlanır. Thank you.
Baxın, belə hazırdılar. Öncədən isitdiyim 150 dərəcə sobada 600 rejimdə bişirir. Kapustu olanlar bişdilər. Belə ağızda xırt-xırt, belə dağılan bir kurabiyyədir, piçeynilə. İndi sizinlə birlikdə gerkulisli piçeyni hazırlayacağım. Çox xeyirli və yağsız, duzsuz, şəkəri çox az, bir də unsuzdur. Demək, burada 2 yumurtanın ağıdır. Üzərinə 3 yemək qaşığı şəkər əlavə edirəm. Dolu-dolu eləmirəm. Baxın belə. Mikserlə bunu ağarana kimi çalıram. Üzərinə yarım stəkan süd əlavə edirəm. 1 paket vanil. Qabartma tozu əlavə eləməyəcəm. Bir paket vanil əlavə edirəm, qarışdırıram. Baxın, belə köpük-köpük bir qarışma olur. Üzərinə baxın belə, gerkulis əlavə edirəm. Ölçü ilə 2 stəkan, bir yumurtaya 1 stəkan gedirəm. Burada 2 stəkan gerkulis əlavə edirəm. Gerkulis biraz şişəcək indi, özünə çəkəcək bunu. Sonra mən içərisində kişmiş əlavə edirəm. Bir də əlimlə əzdiyim, baxın belə, böyük-böyük dilimlər şəklində ağıza gələn qoz əlavə edirəm. Kişmişim biraz bol tökürəm ki, şirinliyi də azdır, kişmiş ona şirinliyi verəcək. Demək, belə hazırlayıb. 5 dəqiqə saata baxıb, düz 5 dəqiqə saxlayıram xəmiri. 5 dəqiqə, 10 dəqiqə, yəni o problem deyil. Biraz şişəcək gerkulis, bunu tamam çəkəcək özünə. Sonra yanmaya kağıt sərdim, tavaya qoyacaq. Baxın, 5 dəqiqə keçdi, belə qatılaşdı. İndi qaşıq yardımı ilə tavanın içərisində düzəcəm, yanmaya kağıt sərdim, kağızı düzəcəm. Qaşıqla belə götürürəm, düzəliş edirəm kənarlarına, zəlinə. Belə balaca çay qaşığı ilə yerləşdirirəm. Üzərindən belə düzəlişə. Yəni, bunlar yük yumru, səliqəli olmalı deyil. Birini də göstərirəm. Baxın, qaşıqla belə götürürəm. Qoyuram yanmaya kağıt sərdim listə. Sonra belə düzəliş edirəm. Hamısını belə davam edirəm. Belə kurabiyyələr, piçeynilər çox-çox xeyirli olur. Həm şirinisi azdır, həm tərkibində un, yağ yoxdur. Ona görə çox yaxşı olur. Baxın belə, öncədən isitdiyim sobada 600 rejimdə 170-180 dərəcədə pişirəm. Tez pişir. Baxın belə, bunlar da bişdilər. Artıq hazırdılar. Bu kakoslu kurabiyyələr, piçeynilər, bu da gerkulisdir. İkisi də xeyirlidir. Tərkibində yağ, un olmadığına görə, şəkər də çox-çox az olduğuna görə daha xeyirlidir. Patuşka nəyə baxırsa? Muana. Qəşətdir Muana? Muana qəşətdir. Uşaqdır. Muana uşaq vaxtıdır. Dərslər oxunub. Hər şey bitib, saat 9. Çizgi film saatıdır. Prensesler çizgi filminə baxıb, sonra gəlib yatacaqlar. Fatuş dəmişək ki, butulqasıydı. Mən sadəcə
Qızlar necədir, maraqlıdır. TV-də ilk dəfə verir. Heç baxmamısınız buna? Xoşunuza gəlir. Bu günlük bu qədər deyirəm sizə də. Videomu burada bağlayıram. Əgər bəyəndiyseniz kanalıma abunə olmağı, şərh yazmağı, bəyənməyi unutmayın.